Bu ilin Oktyabr ayında Justin Bieber ve Hailey Baldwin Bieber tenteneli toy meclisi geçirir. Big Az'ın Ruh Hello magazine.com'a istinaden verdiği habere göre məişət problemlerine başları karışan cah həkimlərə gedən cah evlərini satıb köçməyə hazırlaşan cütlük son zamanlar nadir hallarda gözə görünür. Lakin bir neçə gün öncə cütlük Miami'deki çimərlikdə görüntülənir. Şükran günü ərəfəsində Hailey səhərdən axşama dək sahildə çimərlik geyimlərində fotosesiya keçirib. Justin isə onu səbirlə kadr arxasında gözləyir. Günün sonunda cütlük uzaqlaşaraq dincəlir. Lakin nədənsə kədərli görünüblər. Bəlkə də sadəcə günün yorğunluğu bu kədərə səbəbdir.